vaxtınız xeyir, hörmətli tamaşaçılar, Yerində efirdədir. Yerindənin bu dəfəki qonağı araşdırmaçı, yazıcı, səyyah Rövşən Abdullaoğludur. Rövşən əm, xoş gəlmişsiniz. Uzun və çətin bir yoldan gəlmişsiniz. Necə keçdi yolculuq? Hər səfərə getməmişdən əvvəl müəyyən planlar qururam və istənilən səfərimdə əvvəlcədən planlamadığım müəyyən məqamlarla qarşılaşıram. Ona görə belə bir səfərlər haqqında ümumi belə bir fikrim yaranıb ki, həmişə istədiyim kimi olmur. Düşündüyüm bir çox şeylər var ki, daha yaxşı alınır və yaxud da planladığım bəzi mövzular var, istədiyim kimi olmur. Ancaq ümumilikdə bütün səfərlərim çox gözəl keçir və istədiyim nəticələri bəzən daha yüksək nəticələrlə geri qayıdıram. Bu səfər də çox fərqli bir səfər oldu. İlk olaraq ona görə ki, insanların məskunlaşmadığı bir yerdir. Uzun bir məsafə qət elədim. Yol çox yorucu oldu. Bu çətinlikləri təbii ki, bu səfərdə gözlənilirdi. Ancaq onunla belə, yəni istədiyim o gözəl nəticələri aldım. Hər hansı bir məntəqəyə gedəndə, hər məntəqənin, hər ölkənin öz aurası, öz abuhavası var. Mən burada heç bir ölkədə, heç bir yerdə hiss eləmədiyim abuhava ilə qarşılaşdım. Bir yadlıq hissi məndə burada yarandı. Antarktida materikinə gələndən ta ki gedənə qədər. Və bu hiss o qədər güclü idi ki, elə bil bu məntəqə səni özündən itəliyir və istəmir ki, sən orada olasan. Və sənin üçün o yer bir sirli məkan olaraq qalır. Nə qədər gəlsən də, nə qədər orada, mən fikirləşirəm, hətta qütb stansiyasında qalanlarda belə bu hiss var. Yəni, o yadlıq hissi. Bu yadlıq hissi də psixoloji bir hal deyil. Belə ki, tanımadığımız bir yerə gedəndə həmişə bir qəribçilik hiss edirik. Ancaq burada o qəribçilik və yadlıq daha şiddətliydi. Və elə bil ki, sanki Antarktidanın təbiəti yalnız qalmaq istəyir və insanlardan uzaq, tənha bir şəkildə yaşamaq istəyir. Bax, bu hiss orada daha güclüydü. Hər bir kəsin uşaqlıqdan bir ölkəni, hansısa bir ölkələri gəzmək istəyi olub. Mən şəxsən uşaqlıqdan ən böyük arzum İtaliyada olmaq, daha sonra İndoneziyanı gəzmək, burada xüsusilə Bali adasına getmək və Hindistanın meşələrini gəzmək, o qurularla tanış olmaq. Sizin uşaqlıqdan hansısa bir planınız olub ki, bu ölkələri daha çox mənim üçün cəlb edicidir və oraları gəzəcəm. Bunlar hansı ölkələrdir? Biri Afrikaydı. Arzumuz həyatı keçdi, getdi Afrikanı gördü, 3 dəfə Afrikaya səfər elədi. Biri də Antarktidaydı. Və Antarktidaya da imkan yarandı, fürsət düşdü, getdi oranı gördük. Bu yerlər insanı niyə cəlb edir? Bu, bizim ya uşaqlıq xatirələri ilə əlaqəlidir. Və yaxud da, nəsə biz orada sirli bir şeylər gözləyirik. Bu şeylər bizi özünə cəlb edir. Antarktidada mən qeyri-adi bir şey gözləmirdim. Çünki Antarktidanın təbiəti əsasən buzlaqlardır. Onların təbii sərvəti buzlaqlardan təşkil olunub. Ancaq mən həqiqətən o yerlərdə, yəni o qədər xoş təəssüratlar məndə yarandı və heç kəsin düşünmədiyi bir mövzularda başladım o yerlərdə düşünməyə. Məsələn, tənhalıq mövzusunda mən başladım düşünməyə. Antarktidada insan və təbiət mövzuları, insan və ekologiya mövzuları mənə artıq başladı düşündürməyə. İnsanın bizim planetə qoyduğu təsir artıq başladı düşünməyə. Antarktidanı bu dəqiqə hal-hazırda bacardıqları qədər istəyirlər insan təsirindən qorusunlar və oranın ekosistemini maksimum dərəcədə toxunulmaz bir halda saxlamaq istəyirlər. Və belə bir düşüncə var ki, gələcək nəsillər bizdən soruşanda siz bizə nə verdiniz? Biz onlara deyə bilək ki, təbiətin bütün sahələrini bizlər bərbad elədik sözün həqiqi mənasında. Və hal-hazırda istəyirlər ki, gələcək nəsillərə bu Antarktidanı toxunulmamış, insanın bu məhv edici təsirindən amanda qalmış bir şəkildə təqdim eləsinlər. Və desinlər ki, bu bizdən sizlərə bir təbii bir mirasdır. Ona görə orada olan şərtlər və qaydalar həqiqətən çox sərtdir. Mən ümumiyyətlə gözləmirdim ki, belə bir sərt qaydalarla qarşılaşacağım. Düzdür, getməmişdən əvvəl biz aradasa bir 50 səhifəlik bir müqavilə göndərdilər. Bizlər bir-bir onların bəndini oxuyub, onları imzalamalıydıq. Onlardan biri də odur ki, orada qoyulmuş
beynəlxalq konvensiyanın qaydalarına bir-bir əməl etmək lazımdır. Onlardan biri də həm öz təhlükəsizliyin və bir də orada olan canlıların və oradakı təbiətin təhlükəsizliyi. Bundan əlaqəli, inanırsınız, hərdən insan fikirləşir ki, bu qədər xırdalığına getməyə dəyərmi? Məsələn, biz sahilə düşməmişdən əvvəl ayaqqabımızın altı xüsusi fırçalarla təmizlənilirdi, antibakteriyel maye ilə yuyulurdu və ciblərimiz əlimizdə, əgər o sahilə hansısa bir kiçik çanta aparmaq istəyiriksə, tozsoranla içi təmizlənilirdi. Bundan sonra biz minirdik motorlu qayıqlara və biz sahilə yan alırdıq. Yəni, oranın hətta mikro aləmini belə bunlar istəyirlər, qorusunlar, kənardan bir bakteriya belə ora gəlməsin. Bu, orada həm elmi bir əhəmiyyəti var, çünki orada olan qütb stansiyaları hal-hazırda bu sahədə də bir fəaliyyət göstərirlər, orada olan mikroorqanizmlər araşdırırlar və sonradan mənə dedilər ki, burada bəzi qütb stansiyaları bir hərbi əhəmiyyətə malikdir və orada hərbiçilər yerləşir və o stansiyalar tamlığı ilə qorunur. Qütb stansiyalarından Bellingshausen rusların qütb stansiyasına icazə aldıq. Ondan sonra biz ora daxil olduq. Orada da rahat şəkildə gəzmək mümkün deyil də. Belə ki, bəzi orada məntəqələr var qütb stansiyasında, ora giriş kənardan qadağandır. Təsəvvür edin ki, orada qalınlığı 4000-5000 metrə çatan buz qatıları var. Və bütün materikin hardası 0,3 hissəsi qurudu və görsənir. Qalan bütün hissəsi qalın buz şelflərlə örtülüb. Yəni, onun kökünə getmək olmur. Və deyirlər ki, o qədər ağır buz qatları var ki, milyard tonlarla ölçülür. Materikin səviyyəsi hardasa 500 metr aşağı enib. İndi təsəvvür eləyin, bu materikin bütün buzları ərisə nə baş verər? Ümumi hesablamalara görə dünya okeanının su səviyyəsi 60 metrə qədər qalxar. Bu, dünya üçün bilirsiniz nə qədər faciəlidir. Antarktidada olduğunuz müddətdə gecəni harada keçirdiniz? Çünki gecə açıq səma altında və yaxud daha maraqlıdır insan üçün. Gecə adətən gəmidə qalırdıq. Gəmi Antarktidaya yan alandan ta gedənə qədər qaldığımız məkan olaraq ancaq gəmini biz qərar vermişdik. Ancaq bunu ilə bərabər səyyahlara imkan verdilər ki, materikin özündə, bu buzların arasında da bir gecələmə imkanı verdilər. Mən təbii ki, belə bir fürsəti çoxdan gözləyirdim. Bir də bu sənə imkan verir ki, Antarktidanın təbiətini daha yaxından hiss edəsən və müşahidə edəsən. Gecələmə eyni zamanda Antarktidanın gecəsini də görürsən, oranın səmasını da görürsən. Təbiətlə bilavasitə təmas tapırsan və daha çox vaxtın olur. Ona görə belə fürsəti mən qaçırda bilməzdim və sahilə yan aldıq, çıxdıq buzların belə deyim, arasından gəzdik və bizi başa saldılar, harada yatacaqsınız və maraqlı bir məqam var, onu da deyim. Sahilə düşməmişdən əvvəl həmişə bizdən öncə ekspedisiya bələdçiləri gedirdilər, onlar təhlükəsiz marşrutu bizi üçün cızırdılar. Belə ki, materik buzların, o qar örtüyü buzlaqların üzərində olduğuna görə bəzən buzlaqlar altdan çatlayır və yarğanlar, uçurumlar yaradır. Sən onu görmürsən. Buz sürüşməsini ancaq oradakı mütəxəssis bələdçilər müəyyən eləyirdilər və orada giriş qadağandır işarəsi qoyurlar. Və biz də artıq bilirdik ki, marşrutumuzu necə götürək. Artıq deməli, materikə düşdük, görürük ki, marşrut müəyyən olunub, yatacağımız yerlər də müəyyən olunub. Və bel verdilər, başa saldılar ki, gecə yatmaq üçün mütləq olaraq 1 metr dərinliyində bir quyu qazmalısan. Bu səni həm küləkdən qoruyur, bir də o quyunun içərisində müəyyən qədər bir hərarət yaranır. Hərə öz boyu və eni ölçüsündə bir orada quyu qazdı 1 metr dərinliyində. Düzdür, bəziləri vardı, 2 metr qazmışdılar. Daha belə istəyirdilər ki, bir mühit yaratsın. Mən quyunu qazanda biraz boyumu düzgün ölçməmişdim. Ona görə quyunun içinə girib orada yataq kisələrində yatanda çox narahat oldum. Yəni təzədən bir də soyuqda ərindim, bir də çıxım, paltarımı geyindim. Çünki yataq kisəsinin içərisinə girəndə üst paltarları soyunmalısan, dar olduğuna görə girmək mümkün deyil. Bir də ki,
qalın paltarla girəndə səhər duranda artıq soyuq olacaq. Ona görə paltarlarımızı çıxardırdı. Nəsə uyğun o düzgün formada tənzimləyə bilmədiyimə gecə çox narahat yatdım. Təsəvvür edin ki, havanın soyuğu bir tərəfdən üzvü tamlığı ilə bağlayırsan ki, bədənin qızınsın, havan çatmır. Biraz üzvü açırsan ki, nəfəs alasan, üzvü soyuq dalayır, içəri daxil olur, üşüyürsən. Biraz balaca bir yer qoyursan, oradan nəfəs alırsan, buzlaqların üstündə də yatırsan, bu təbii ki, səni narahat edir. Öyrəşdiyin başının altında balış yoxdur, bu bir sıxıntı verir. Dar bir yerə girmisən, üstəlik üstüvü də bağlamısan, bu bir qapalı mühit fobiyası səndə yaradır. Nəsə bir müxtəlif bu istirablar və narahatçılıqlar içərisində həm fiziki, həm psixoloji biz süb elədi. Süb də bələdçinin səsi ilə oyandıq. Dedi ki, bəs qalxın, materikin müşahidəsinə çıxacaq. Səhər oyananda gördük ki, su haradasa bir 50 metrə qədər geri çəkilib. Bir neçə saatin içərisində. Və əvvəl su olan yerdə indi su itilər, su bəbirləri gəliblər, artıq orada günəşlənirlər. Mənim üçün maraqlıdır, bir neçə araşdırmada bunu görmüşəm. Deyirlər ki, Antarktidada yad bir sivilizasiya mövcuddur və bunun qalıqları artıq tapılıb və bu öz elmi təsdiqini tapıb. Siz orada olduğunuz müddətdə bu məqamlardan rastlaşdığınız oldu mu? Yəni, hər hansı bir fikirlər yürüdüldü mü? İlk bir Argentinadan belə məlumatlarla qarşılaşdım. Bir müddət qaldım Argentinada. Antarktida ondan sonra getdim. San Juan deyilən orada bir əyalət var. San Juanın bir neçə saatlıq məsafəsində San Augustin deyilən bir şəhər yerləşir. San Augustində Talampaya bir də İçiqualasto deyilən böyük iki dənə milli park var. Milli park dediyimiz, yəni dövlət və UNESCO tərəfindən qoruma altına alınmış böyük bir ərazidir. Bu ərazi və bu ərazinin təbiəti Argentinanın deyərdim, bütün təbiətindən fərqlidir. Tam quraq bir məkan, nə bitki örtüyü var, nə orada su var, nə çay var, heç bir şey yoxdur. Və o məntəqə, daxil olursan o məntəqəyə, ancaq xüsusi maşınlarla girirsən, rahat giriş-çıxış ora icazəli deyil, çünki tam qoruma altındadır. Və ora gedəndə bunlar deyirlər ki, bu ərazi və bu məntəqə ayın səthi ilə çox uyğundur. Və ora gedəndə Valle de la Luna deyirlər yerli xalq. Yəni, o ayın vadisi, aya bənzər bir məkan. Və girəndə doğrudan da görürsən ki, orada peyzajlar həqiqətən də başqa bir planetin səthinə oxşuyur. Böyük kanyonlar var, müxtəlif tarixin o təsiri nəticəsində aşınmaya uğramış böyük qaya parçaları var ki, bəzi göbələyə bənzəyir, bəzi hansısa bir canlıya bənzəyir. Onların hər birinin də özünə aid bir adı var. İndi demək istədiyim ən maraqlı məqam ondan ibarətdir ki, bu susuz görsənən bu vadi 200-300 milyon il bundan əvvəl dünyanın ən böyük canlılarının yaşadığı bir məskən olub. Və dünyada ən qədim dinozavr və böyük yırtıcı heyvan qalıqları da məhz orada tapılıb. Və o məntəqədə bir neçə muzey fəaliyyət göstərir. O muzeydə bu vadidə tapılmış canlıların fosilləri və o arxeoloji qazıntıların nümunələri burada saxlanılır. O muzeyləri də gedib gördük, çox möhtəşəm bir təsir bağışlayır. Baxıb görürsən ki, indi heç nədir, çöllü biyabandır. Milyon il bundan əvvəl orada tamamilə başqa bir təbiət olub, şəlalələr olub, hündür ağaclar olub və orada canlılar yaşayıb. Bax, o məntəqədə bizim Qobustandakı kimi dağüstü rəsimlər var, qayaüstü rəsimlər var. O rəsimlərdə siz dediyiniz əlamətlərə də rast gəlirlər, hansı başqa bir varlıqların, belə deyək, başqa planetdə olan canlıların nümunələrinə bənzədirlər bəzi qaya üstü rəsimləri. Və ümumiyyətlə deyirlər ki, onları araşdırırlar hazırda da və bu rəsimlər burada başqa bir sivilizasiyanın olmağını göstərir, başqa burada canlıların, başqa bir təbiətin olduğunu göstərir. Maraqlı orasıdır ki, Antarktidaya düşəndə orada da dinozavr qalıqları tapılıb. Mən hətta orada Bellingshausen qütb stansiyasında olanda bir elmi araşdırmacı ilə danışdım. O mənə orada tapdıqları bir elmi faktı göstərdi, şəkilini də göstərdi. Antarktidada bunlar deməli bitki qalıqları tapıblar, ağac gövdələri tapıblar, daşlaşmış ağac gövdələri. Hansı ki Antarktidada bitki çıxmır. Bu elmdə olan bir nəzəriyyəni sübut eləyir. O nəzəriyyə də bundan ibarətdir ki, Antarktida əvvəl
Cənubi Amerika ilə birgə bir Gondvana deyilən materiki təşkil ediblər və milyon illərdən sonra tədricən bu materiklər bir-birindən ayrılıblar və yavaş-yavaş Antarktida indi olan o cənub qütbinə doğru yer dəyişməyib və soyuq bir iqlimdə buzlaqlarla örtülüb. Orada da bu elmi araşdırmacılar deyirlər ki, burada əvvəl canlılar yaşayıb, tamam başqa burada bir mühit olub. İndi hal-hazırda o istiqamətdə güclü orada araşdırmalar gedir. Bundan öncə bir neçə dəfə sizin Afrikaya qaynar, isti və vəhşi bir Afrikaya səyahətiniz olmuşdu. Bu Afrikanın sakit və insansız bir məkan olan Antarktida arasında hansı fərqlər var idi? Bir müştərəklik var, bir fərqlik var. Fərqlik odur ki, biri dünyanın ən isti bölgəsi, materiki, belə deyim, biri dünyanın ən soyuq tərəfi, ən soyuq materiki. Antarktida dünyanın ən quru bölgəsi orada yerləşir. Makmördü məntəqəsində, hətta deyirlər, neçə milyon illərlə bir zərrə qədər də, bir damcı da olsun, yağış düşməyib. Orada elə yerlər var. Və o yer Marsın səthi ilə çox yaxındır, çox uyğundur. Amerika orada bəzi kosmos araşdırma layihələrini məhz orada həyata keçirir. Bu nöqtəyi nəzərdən Afrikadan çox fərqlənir. Uzun müddət küləklərin, davamlı küləklərin olduğu yerdir Antarktida. Çox soyuq bir məntəqədir. Dəniz okean səviyyəsindən ən hündür yerdir, ən hündür materikdir. Bu nöqtəyi nəzərdən Afrika ilə tamamilə fərqlidir. Müştərəliyi nəyə gördüm? İnsan tam çılpaqlığı ilə görsənir. Həm Afrikada, həm orada. Afrikada ibtidai icma quruluşunda yaşayan qəbilələri, kəndləri gedib gördüm. Sivilizasiyadan uzaq, elmi texnikadan xəbərsiz, dünyada nə proseslər gedir, nələr baş verib, yazma oxumağı bilməyən, ancaq öz lokal qəbilə dilində danışan məntəqələri gedib gördüm. Bax, onlar o insani hissləri ilə yaşayan şəxslər, o qəbilələr, bir də Antarktidada o dediyimiz təcrid olunmuş şəraitdə yaşayan qütb stansiyalarının elmi işçiləri. Ruh yaxınlıqlarını bu ikisi arasında gördüm. Hər ikisi də sivilizasiyadan uzaq və bu uzaqlıq onların müştərək cəhətidir. Başqa müştərəklik mən orada yox idi. Və bu müştərəklik bir çox orada mənim üçün maraqlı olan məqamları orada göstərirdi. Psixoloji olan nüansları orada göstərirdi. Və bu da mənim üçün həqiqətən maraqlı oldu. Bəs vəhşi təbiətin nümayəndələri olan Afrikalılarla mədəni Avropanın, Amerikanın, Asiyanın insanları arasında hansı fərq var? Daha çox onların, bizim hansımız daha çox vəhşiyiz sizcə? Bu yanaşmadan asılıdır. Əgər yanaşmanı belə götürsək ki, müasir texnikadan istifadə etmək, müasirlik və insanlıq deməkdir. Təbii ki, bu baxışdan götürəndə Avropada yaşayan insanlar daha müasirdir, daha intellektualdır və daha insandılar, belə deyək. Yox, əgər biz fəlsəfi baxsaq mövzuya və insanlıq nədir, bunun üzərində biz düşünsək, mən sizə deyərdim ki, texnikadan uzaq olmaq, sivilizasiyadan uzaq olmaq, heç də insanlıqdan uzaq olmaq demək deyil. Və insanlığımızı nə təşkil edir? Bu müasirlik, bu texnikadan istifadə etmək bizim insanlığımızı təşkil edirmi? Və yaxud da biz kosmosu bu dəqiqə fəth edirik. Kosmosu fəth edən insan daha müasir və daha insanidir. Yoxsa keçmişdə kosmos haqqında heç ibtidai düşüncələr belə yox idi. Onlar deməli bizdən daha geri qalırlar. Mən deyərdim ki, insanlıq insani dəyərlərə önəm verməklə ölçülür. Bu nöqtəyi nəzərdən Afrikada yaşayan ibtidai qəbilələr insanlıq nöqtəyi nəzərdən heç də bizdən geri qalmırlar. Mən onlardan soruşurdum ki, bəzi insani dəyərlər haqqında, yəni siz texnikadan uzaqsınız, bu insani dəyərlərdən də mi uzaqsınız? Baxıb görürdüm ki, o insani dəyərlərdə bizlərlə müştərəkdilər. Eyni bizi kimi düşündülər. Məsələn, onlara görə oğurluq pisdir. Yalan danışmaq pisdir. Başqasının malını əlindən almaq pisdir. Bunlara görə qəbilədə onu cəzalandırarlar. Yalançı adamı bunlar sevmirlər. Qorxaq adamı sevmirlər, qəbilədən onlar qovurlar.
Başqasına yardım eləmək, qohumlara yardım eləmək, bunlarda da bu anlayış var. Hamar tayfasında ağsaqqalın sözü, ailədə valideynin sözü çox üstünlüyə malikdir və önəm daşıyır. Ailə həyatı Quranda da xanımı qorumaq, övladı qorumaq, öz məskunlaşdığın ərazini qorumaq. Biz ona vətən anlayışı deyirik. Eyni o insani anlayışlar onlarda da var. Deməli, o Afrika xalqları, hansı ki texnikadan uzaqdırlar, ancaq insaniyyətdən uzaqdırlar və insaniyyətimiz bizim eynidir. Onlar xoşbəxtdir, yoxsa mədəni, hər bir şeyə sahib olan, müasir texnologiyalar aləmində yaşayan Avropalılar, Amerikalılar, Avstraliyalılar daha çox hansımız xoşbəxtdik? Mən orada depressiyadan əziyyət çəkən, intihara cəhd edən şəxslər görmədim. Ümumi, düzdür, olur bu hallar olur, ancaq ümumi abu havada insan belə çətin şəraitdə yaşayır. Sənin üzvə gülür, sevinir, əlində olan aza qani olur və bu azla xoşbəxt olmağı bacarır. Uşaqlar gəlirdi, yarım çılpaq bir vəziyyətdə, nimdaş bir geyimdə, sənin üzvə bu insanlar gülür, daim dişləri görsənir. Böylərlə ünsiyyət edirsən, məmnun bir şəkildədir. Vəziyyətinin pis olmağından bunlar istiraba düşüb, stresə düşüb, kütləvi bir şəkildə intihar etmirlər. İndi bir Avropa insanı, onların o sıxıntısının və çətinliyinin onda birini, onda ikisini yaşasa, hamısını demirəm. Vəziyyəti necə olar? Bu şəraitdə bizlər intihar edirik. Bu gözəl iqtisadi rifah şəraitində insanlar bir çətinliklə qarşılaşan kimi həyatlarına son qoyurlar. Onların yerinə olsaq nə edirik? Yəqin ki, kütləvi şəkildə bizlər intihar edərdik. Son olaraq bilmək istərdim ki, maraqlıdır, tamaşaçı üçün də maraqlıdır. Afrikalılar, Afrikaya ilk getdiyimiz dönəmdə təbii ki, orada hər addım başı insan təəccüblənir. Amma ən çox sizi təəccübləndirən nə oldu? Belə ən təəccüblü hadisə insanların həyat şəraiti idi. Çünki mən ora gedəndə düşünmürdüm ki, bunlar bu qədər sivilizasiyadan uzaq və ibtidai bir şəraitdə yaşasınlar. Mən onlara videoda şəkillərini göstərirdim, videonu göstərirdim onlardan çəkəndən sonra. Onlar baxırdılar və bir-birinə deyirdilər ki, bu sənsən, bu mənəm. Bu qədər təəccüblənirdilər. Yəni, mən inanmırdım ki, belə bir məntəqə olmuş olsun. Bunu sənədli filmlərdə görürsən. Ancaq düşünürsən ki, artıq indiki dövrdə müasirlik hər yerə gedib, sivilizasiyanın əli dəyməmiş, toxunulmamış məntəqə yoxdur. Ancaq gedib görürsən ki, insanlar adi tonqalı qalayanda belə taxtanı bir-birinə sürtürlər. Hətta bizə də dedilər ki, görək kim tez qalayır. Yəni, öz gücünü bizə göstərmək istəyirlər ki, siz də tez yandırın, mən də yandırım, görək hansımız tez bu işi eləyə bilirik. Yəni, belə bir şəraitdə insanlar yaşayır. Qamışdan bir komaları var. İçərisində məişət avadanlığının heç birinə rast gəlmək olmur. Orada nə televizor var, nə radio var, nə telefon var. Bunların heç biri orada yoxdur. Belə bir şəraitdə yaşayırlar və günümüzdə elə bir şəraitdə insanların olmağı təbii ki, acınacaqlıdır. Burada bir insani tərəf də var, ancaq sırf sosioloji və iqtisadi tərəfi məni heyrətləndirdi. Bir də susuzluq. Afrika susuzluqdan əziyyət çəkir. Biz yolla gedəndə qarşımızı balaca uşaqlar kəsirdi. Əlləri ilə bizə göstərdilər ki, biz su içmək istəyirik. Maşının qabağını kəsirdilər, su içmək istəyirik. Biz maşımızı saxlayırdıq, əlimizdə olan suları verirdik, hətta bir kəndə gedirdik. Kəndin ağsaqqalı, hansı ki o kəndə girmək üçün ondan icazə almışıq. Hamı onun sözünə baxır, etibar eləyir, nüfuzlu, hörmətli bir adamdır. O gəlib bizdən yalvarırdı ki, mənə su ver. Bunu görəndə ürəyimiz ağrıyırdı, suyumuzu çıxardıb verirdik. Bələdçi bizə deyirdi ki, siz suyu verəcəksiniz, bizim yolumuz çox uzundur, sonra biz qalacaq, su tapa bilməyəcəyik. Bu şəraiti görmək adamı təbii ki, çox narahat edir və sənə bir insan olaraq ürəyi sıxır. Bəzən olurdu ki, bir çayın yanından keçirdi, az sulu bir çaydı, ətrafı yüzlərlə topa insanlarla doludur. Bəzisi çimir, bəzisi uşağını çimizdirir, bəzisi orada paltar yuyur. Mən təəccüblə soruşurdum ki, bu nə məsələdir? Deyirdilər ki, bunlar neçə yüz kilometrlərlə uzaqda yaşayan kənd sakinləridir, həmən o qəbilələrdir. Onlar
neçə aydan bir, bəzən ildə bir dəfə, iki dəfə yığışırlar, kütləvi surətdə gəlirlər, burada çimirlər, ondan sonra qayıdırlar. Bir də artıq 6 aydan, 7 aydan sonra gələcəklər. Bəziləri ildə bir dəfə çimirlər. Bizə uşaqlar əllərini vururdu, paltarımızda onların izi qalırdı. Qara köynəyimizdə belə onların əlinin ləkəsi düşürdü. Dərimə əllərini vururdular, dərimin üstündə onların əllərinin izi qalırdı. Sudan tam uzaq bir şəraitdə yaşayırlar, minimum su ilə bunlar dolanırlar. Susuzluqdan ölmə halları olur, körpə uşaqların susuzluqdan ölmə halları çox yüksəkdir. Daha isti aylarda təlafət həddindən artıq çox olur, bəzən olur ölmüşlərini, bunlar dəfn eləmirlər. Orada Somalilərin yaşadığı bir düşərgəyə getdi, o qədər üfunətli bir qoxu gəldi ki, mən... İyin bu qədər dəhşədli baş çatladan olacağını təsəvvür edə bilməzdim. Üzümə maska taxdım, maskaya da ətir vurdum ki, o pis qoxu mənim nəfəslərimə, burnuma dolmasın. Çünki mən orada hərəkət eləyə bilmirdim, tam taqətim məndən alınmışdı. Onlar elə bir beyin dağıdıcı qoxunun içərisində bunları yaşayırlar. Qidalarını bütün əllərində artıq var, hamısını düz tökürlər çadırların yanına. Bəzən uşaq dünyasını dəyişir, elə onu da orada ümumi zibillik var, oru atırlar. Bütün onların qoxusu hamısı bir-birinə qarışır. Belə bir şəraitdə bunlar yaşayırlar. Natəmizlikdən uzaq, natəmizlik şəraitində, antisanitariya şəraitində bu insanı təbii ki, dəhşədə salır. Təzə vaxtı bəzi yerlər vardır ki, insan dözə bilmir, istəmirsən ora gedəsən. Gedirsən, tez qayıtmaq istəyirsən. Çünki o narahatçılıq sən, iştahadan adam kəsilir. Mən düşündüm ki, mənim bədənimdə güclü allergiya yaranacaq. Çünki o natəmizliyi sən görürsən, öyrəşməmişsən belə bir şəraitə. Bu şeylər Afrikanın, ən narahat edici tərəfidir. Ən narahat edici. Təşəkkür edirəm, çox sağ olun, gözəl bir həmsələdə olduğunuz üçün. Təşəkkür edirəm. Çox sağ olun.